Fevralın 23-də bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi nəzərdə tutulub. Dövlət Sosial Müdafiə Fondundan bu barədə məlumat verilib. Qeyd olunub ki, fevralın 9-unda Bakı və Abşeron rayonunda, eləcə də Sumqayıt şəhərində, 15-ində isə ölkənin bölgələrində yaşayan şəxslərin fevral ayı üzrə pensiyaları, habelə güzəşli şərtlərlə təyin edilmiş pensiyalar ödənilib.